Ermənistan prezidenti Serj Sarkisyan ötən gün rəhbəri olduğu Respublika Partiyasının iclasında aprel ayının 2-sinə təyin olunan parlament seçkilərinin vaxtının dəyişdirilməsinə qarşı olmadığını bildirib. Sarkisyanın sözlərinə görə seçkilərin 4-5 gün təxirə salınacağı mümkündür. Lakin bunun üçün bütün iştirakçılar məlum olmalıdır. Erməni prezident vurğulayıb ki, yalnız bundan sonra razılığa gəlmək olar. Start. Hesab edirəm ki, seçkiləri bir neçə gün təxirə salmağa heç nə mane ola bilməz. Əgər biz siyasi razılığa gələ bilsək, onda mən əminəm ki, bizim hüquqşünaslar buna rahatlıqla izah verə biləcək və seçki prosesi bundan zərər görməyəcək. Biraz səbr edək, gözləyək, nə olacağına baxaq. Statın sonu. Qeyd edək ki, Ermənistan ictimaiyyəti aprel döyüşləri ilə əlaqədar ayın 2-sinə təyin olan seçkilərin təxirə salınmasını istəyir. Bildirilir ki, həmin gün ermənilər üçün faciəvi gündür.